Nazirlər Kabineti yanında operativ qərargah Şəki, Lənkəran şəhərlərinin Qax-Saqa, Tala-Biləsuvar, Cəllabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarının inzibati ərazisində xüsusi karantin rejimində dəyişikliklər edilib. Ölkə ərazisində sanitar-epidemioloji vəziyyəti nəzərə alaraq, Nazirlər Kabineti yanında operativ qərargah müxtəlif şəhər və rayonların ərazisində xüsusi karantin rejiminin yeni qaydalarının tətbiq edilməsinə dair qərar qəbul edib. Qərara əsasən 2020-ci il 7 noyabr saat 00:00-dan 23 noyabr saat 06:00-dək sərtləşdirilmiş xüsusi karantin rejimi dövründə Şəki, Lənkəran şəhərlərinin Qax, Saqatala, Biləsuvar, Cəllabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarının inzibati ərazisində aşağıdakı sahələr istisna olmaqla digər sahələr və istiqamətlərdə fəaliyyət dayandırılır. Hüquq mühafizə məhkəmə orqanlarının hərbi xidmət nəzərdə tutulmuş orqanların və vəkillərin fəaliyyəti, digər dövlət orqanlarının fəaliyyəti, səhiyyə və sosial xidmət müəssisələrinin fəaliyyəti, dezinfeksiya xidmətləri, kommunal xidmətlər, yük daşımaları və logistika xidmətləri, fasiləsiz fəaliyyət göstərən müəssisələrin, həmçinin qida məhsullarının istehsalı, tədarükü, təchizatı, saxlanması və toptan satışı müəssisələrinin fəaliyyəti, kənd təsərrüfatı, meliorasiya və su təsərrüfatı fəaliyyəti, apteklərin, ərzaq mağazalarının, yanacaq doldurma məntəqələrinin fəaliyyəti, kütləvi informasiya vasitələrinin fəaliyyəti, maliyyə təşkilatlarının fəaliyyəti, mühafizə xidmətləri. Bu vaxta dək həmin inzibati ərazilərdə ictimai nəqliyyatın fəaliyyəti yalnız həftə sonları dayandırılırdı. 2020-ci il 7 noyabr saat 00:00-dan 23 noyabr saat 06:00-dək həmin ərazilərdə ictimai nəqliyyatın fəaliyyəti tam dayandırılacaqdır. Bu qaydaların tətbiq olunduğu şəhər və rayonlarda İqtisadiyyat Nazirliyi tərəfindən bu şəhər və rayonlarda muzlu işçilərin əmək haqları üzrə müvafiq ödənişlər ediləcək və fərdi sahibkarlara birdəfəlik maliyyə dəstəyi göstəriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 10 şəhər və rayon üzrə işsiz və xüsusi karantin rejiminə görə gəlirini itirən, qeyri-formal işləyən əmlaklı şəxslərə yaşayış minimumu həcmində, yəni 190 manat birdəfəlik ödəmə verilməsi tapşırılıb. Nazirlər Kabineti yanında operativ qərargah yuxarıda sadalanan şəhər və rayonların sakinlərinə ciddi şəkildə evdə qalmağı tövsiyə edir, karantin rejiminin qaydalarına əməl etməyə çağırır.